Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Telman Qasımov ermənilərin hərbi qulluqçu, xüsusi təyinatlı qüvvələrin zabiti olması ilə bağlı ittihamlarına cevap verib. O bildirib ki, sülh məramlıların komandanı general-mayor Andrey Valkov danışıqlara gəlməməklə Azərbaycan xalqına hürmətsizlik göstərdiyi üçün 24 saat ərzində Azərbaycanı tərk etməlidir. Erməni mediası bildirir ki, Rusiya sülh məramlıları Laçın dəhlizinin açılması ilə bağlı Azərbaycan tərəfinə sabah günün ikinci yarısına qədər vaxt veriblər. Əks halda sülh məramlılar güc tətbiq etməklə yolu açıb nəqliyyatın hərəkətini bərpa edəcəklər. Əgər sülh məramlıların fəaliyyəti bu kontekstdə davam edərsə şübhəsiz ki, etiraz aksiyaları davam edəcək və düşünürəm ki, tələblərimiz yerinə yetirilməyəcəyi təqdirdə müvafiq aksiyaların daha davamlı və daha geniş bir şəkildə baş verməsi mümkündür. Çünki heç bir Azərbaycanlı bugünkü reallıqlarla yanaşı sülh məramlıların fəaliyyəti ilə də razı deyil. Azərbaycan tərəfi dinc aksiya ilə etirazını bildirir və adekvat reaksiya göstərərək nümayiş etdirir ki, Azərbaycan heç vaxt qanuni ərazilərinin üzərində yad ünsürlərin hökm sürməsinə və onların müvafiq qanuna zidd qərarlar qəbul etməsinə imkan verməyəcək. Çünki bütün beynəlxalq sənədlərdə sülh məramlıların qarşısına qoyulan əsas tələblərdən biri və hətta birincisi mövcud olduqları ərazi üzərində suveren olan dövlətin qanunvericiliyinə əməl etmələridir. Bu aspektdən də Azərbaycan ərazilərinə qanunsuz şəkildə xarici vətəndaşların buraxılması, silah-sursatın ötürülməsi, Azərbaycan vətəndaşlarının və dövlət qurumları təmsilçilərinin öz torpaqlarına buraxılmaması sülh məramlı fəaliyyətin bütün prinsiplərinə ziddir və həmçinin də Rusiya sülh məramlı kontingentinin qarşısına qoyulan məqsəd və vəzifələrə tamamilə uyğun gəlmir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.